Ukrayna silahlı qüvvələri Rusiyanın Belqorod şəhərinə raket zərbələri endirib. Bu barədə Rusiya Telegram kanalları məlumat yayıb. Məlumata görə şəhərə 100-dən artıq raketin atıldığını yazan yerli kanallar son 6 ayda bunun rekord göstərici olduğunu deyir. Raketlər hava hücumundan müdafiə sistemi tərəfindən vurulsa da, Belqorod şəhərində ciddi narahatçılığa səbəb olub. Конечно, наш. А, блин. Все, ПРСТ. Хочу послушать. Попадут? Нет. Ой, аж так внутри сердце.